Bugün göyüzünə bir mələk getdi. Bugün göyüzünə bir mələk getdi. Nəfəsində ətirli külək getdi. Ay çöhrə, iki ulduz bəbək getdi. Yeryüzünə qan utdurur intizar. İndi yerin Nərmin adlı dərdi var. Bu körpə mələyin həsrəti böyük, həsrətdən doğulan zilləti böyük, zillətin ağrısı, şiddəti böyük, dağ dərə yerində tapmıyır qərar. İndi yerin Nərmin adlı dərdi var. Qayıt, qayıt deyə çığırıb göyə, yeryüzü yalvarır gedən mələyə, yanğısı bir damcı soyuyar deyə, göydən yerə yağış səpir buludlar. İndi yerin Nərmin adlı dərdi var. Dözməyib yerdəki bu intizara, çiçəklər rənglərin 60 kənara, hamısı bir rəngdə, büsbütün qara. Heç biri dəyişməz gəlsə də bahar, İndi yerin Nərmin adlı dərdi var. Tək ümid budur ki, qiyamət gələr. Allahdan qədərsiz əlamət gələr. O körpə mələk də nəhayət gələr. Yeryüzü sevinib rahatlıq tapar. İndi yerin Nərmin adlı dərdi var. İndi yerin Nərmin adlı dərdi var.